Xəbər verdiyimiz kimi martın 14-ü akşam saat 21 radələrində Binəqədi rayonu ərazisində yerləşən marketlərdən birində kickboks üzrə dünya çempionu Zahir Yusifov odlu silahdan atəş açılaraq qətlə yetirilib. Faktla bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. İlkin istintaqla 2000-ci il təvəllüdlü Samir Şirəliyev həbs edilib. Samir Şirəliyevin qətlə yetirilən xalası oğlu Emin 444'ün qisasını almaq məqsədilə Zaharı öldürdüyü məlum olub. Məlumat üçün xatırladaq ki, 2020-ci ilin may ayında Binəqədi rayon ərazisində Emin Səfərov öz avtomobilində çoxlu bıçaq zərbələri ilə qətlə yetirilmişdi. Həmin qətildə Zahar Yusufovun da adı sifarişçi kimi qələmə verilmişdi. Lakin məhkəmə Zaharın qətildə iştirak etmədiyini sübuta yetirəndən sonra onu sərbəst buraxmışdı.